Bakım yağı əlbəttə ki sizin əlinizə də çox niyazlı, çox incə, çox gözəl eliyəcək və əlləriniz yup yumşaq olacaq. Saç bakım yağının daha bir gözəl, keyfətli məsələ deyim. Əvvəllər ə, biz ə, ə, tuşlarımız var idi bizim. İndi hələ də tuş istifadə edirik o heç, amma əvvəllər tuşların içinə xanımlar bilirsiniz ki, tuşları qurtarırdı, gəldilər ki, bəs tuşum qutarıb içərinə, yəni tuşumun içərisinə hansı biri, hans, hər hansı bir yağ vurmuşam, deyirdilər ki, yəni biraz da istifadə edim ona görə. İndi artıq xanımla bax sizin tuşlarınızın əlacı ə, yəni ə, var, əlacı çıxıb. Yəni bizim ersaq firmamız sizin tuşlarınız üçün də əlacı düzəldib. Yəni bu saç baxım yağını düzəldib. Saç baxım yağından bircə damcı qurumuş tuşunuzun içinə vurursunuz və onu çaxalayırsınız. Sonra siz kiplərinizə vurursunuz. Ə, amma məsləhət edərdim ki, sizin ə, deməli tuşunuz bizim ersaq firmamızın tuşundan olsun. Çox gözəl sizin kiplərinizi qaldıracaq. Daha hansı məharəti var bizim bu saç baxım yağımızın? Deməli xanım ə e, kiprikləri, qaşların e, demək tük hissəsini dəhşət dərəcədə çoxaldır. Təsəvvür eləyin, e, kipriklərinizə bunu bir balaca şotka götürürsünüz, e, şotkaya e, vurursunuz və kipriklərinizə hər gün səhər, axşam iki dəfə gündə çəkirsiz azmiqlərlə qaşınıza, azmiqlərlə kiprinizə. İnandırım ki, sizə xanımlar 2 e, aya Ay yarıma bax belə baxacaqsınız ki, xırda-xırda sizin kiprilərinizdən, deməli qaşlarınızdan tüklər əmələ gəlir. Görün bu bapbalaca deyir damdolusu, bapbalaca boyu var damdolusu, təyi var. Görün bu bapbalaca saç yağının nə qədər məharəti var. Biz əvvəllər gürb cürbəcür zeytun yağından, nə isə bir gənəgerçək yağından, hansısa bir yağlardan saçımıza maska edirdik və onu axtarırdıq apteklərdən falan ki, yəni ersaq çıxmamışdan qabaqsa Azərbaycan amma da bax artıq Ersaq Azərbaycandadır. Yəni ki, artıq Ersaq gözəl ürünləri var. Ehtiyac yoxdur ki, gedib hansısa yağları alıb bir-birinə vitamin E falan qarışdırıb saçınıza maska qoyasınız. Artıq bizim kokteyl yağ kokteylimiz var. İçərisində ə, cürbəcür ekstraklardan, yağlardan ə, təşkil olunmuş saç baxım yağımız. Alın, gözəl-gözəl istifadə eləyin. Yəni ki, bu yağdan vazgeçmək mümkün deyil. Ə, bunu izah elədim, bu məhsulu izah elədim. Ə, digər saç baxım kremimiz var. Ə, deməli, mən buna saç baxım kremi deməzdim. Yəni saç baxım kremi deyəndə sıra o dəqiqə insanların nəzərində krem nazarda tutulur. Xeyr, bu krem deyil. Bunun da tərkibində orqan yağı var, tərkibində kameliya var, tərkibində provitamin 5 var, tərkibində düyü kəpəyinin deməli yağı var. Baxın görün bizim məhsullarımızın içində nə qədər yağlar var. Yəni bu yağlar sizin saçlarınızı qoruyacaq bu deməli saç baxım kremindən də siz maska kimi istifadə edə bilərsiniz. Saçınıza sürtdüz, biraz saxladınız 20 dəqiqə, yarım saat, sonra yuyub tər təmiz çıxardınız. Amma deməli bu iki saç baxım kremi ilə saç baxım yağının ikisinin bir-birindən fərqi, yəni fərqi odur ki, müqayisə etsək əgər, saç baxım yağını siz yumursunuz, yumağa ehtiyac yoxdur. Yəni klastik edəndə saçınızda qalsa daha gözəl sizə deməli xeyir verəcək, vitaminləri var deyən. İkisində vitamin var, amma bu saç baxım yağı kan konsanər balzam kimi istifadə edə bilərsiniz və yuyursuz. Yəni